Nərmanov rayonunda qida təhlükəsizliyi agentliyinin əməkdaşlarının bir neçə obyektdə keçirdiyi baxış zamanı masa ətrafında 6 nəfərdən çox şəxsin əyləşməsi, məsul şəxslərin təyin edilməməsi, özünü məsul şəxs kimi təqdim edən şəxslərin isə qaydalardan ümumiyyətlə xəbərsiz olduğu aşkar edilib. Birincisi, siz gələn qonaqlarla personal arasında COVID-lə bağlı bütün o məlumat verici xəbərləri onun əlaqələndirməlisiniz, məlumatlı olmalıdır. İkincisi, şəxsi heyət, hansı ki, həm asistentlər, həm mətbəxtdə çalışanlar mütəmadi olaraq sanitariya və gigiyena bağlı təlimlər təşkil edilməlidir. Üçüncüsü də bu görülən tədbirlər, dezinfeksiya, təmizlik, gigiyena tədbirləri ki görülür, bunlar mütəmadi olaraq qeydiyyat aparılmalıdır, cədvəl formaları doldurulmalıdır və siz tərəfindən bunların qeydiyyat və keyfiyyətli aparılmasına nəzarət olunmalıdır. 2020-ci il avqustun 18-dən indiyədək Qida Təhlükəsizliyi Agentliyi ölkə üzrə fəaliyyət göstərən ictimai iaşə müəssisələrində 56388 monitorinq keçirib. Sözü gedən müəssisələrdə maarifləndirmə və nəzarət tədbirləri aparıb. 11086 ictimai iaşə müəssisəsində sıxlıq normalarını əks etdirən lövhələr yerləşdirilib. 6745 ictimai iaşə müəssisəsində isə karantin tədbirlərinin icrasına məsul şəxslər təyin olunub. Əfsuslar olsun ki, bəzi kütləvi informasiya vasitələrində ictimai yaşa müəssisələrinin karantin rejimi dövründə əsassız sərmələnmələrinə dair həqiqətə uyğun olmayan məlumatlar yayımlanır. İddia olunur ki, Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyinin müfəttişləri tərəfindən eyni masa arxasında əyləşən ailə üzvlərinin qaydalara əməl etməməsi əsas gətirilərək sahibkarlıq subyekti barədə inzibati cərimə sanksiyaları tətbiq edilir. Nəzərinizə çatdırırıq ki, bu kimi məlumatlar tamamilə reallığı, dankənarlıq və həqiqətlərə əks etdirmir. Qeyd edək ki, ictimai iaşə müəssisələrində monitorinqlər mütəmadi olaraq davam etdiriləcək və qaydalara əməl etməyən sahibkarlıq subyektləri ilə bağlı qanunvericiliyə uyğun müvafiq tədbirlər görüləcək.